Ot geldi. Güneşten ocağa, helife kucağa, alov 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 ot geldi. Odlana odlana, alışıp yana yana, her cana her yana ot geldi. Oyandı odumuz, odlar yurdumuz, bol olsun kuzumuz, ot geldi. Buz ayda qeyd edilən ikinci çərşənbə ot çərşənbəsidir. İlin axır çərşənbələrindən ikincisi xalq arasında üskü çərşənbə, adlı çərşənbə kimi də tanınır. Bu çərşənbə qədim insanların günəşə, oda olan müqəddəs inamından irəli gəlir. Adət-ənənəyə görə bugün tonqal qalayıb alovun üzərindən tullanmaqla daxildə olan bütün çirkabı və azar-bezarı yandırırlar. Günəşin istisini arzulayan ulu babalarımız ot çərşənbəsində sübh tezdən günəşə qurban aparar, böyük tonqal qalayıb günəşin çıxmasını gözləyər, onun şərəfinə nəğmələr oxuyardılar. Tonqal sönəndən sonra qızlar və oğlanlar külü yığıb onu kəndin kənarına ya da yola səpərdilər. Bu bir növ tonqaldan atılmış adamların azarının çıxıb getməsini simvolizə edirdi. Qədim dövrdə tonqalı yetkinlik yaşına çatmamış oğlan uşağı çaxmaq daşı vasitəsilə qalayardı. Belə ot müqəddəs sayılardı. Tariximizdə elə dövrlər olub ki, odun üzərindən atlanaraq məhkumlar azad olublar. Demək, günahsızdır ki, od onu yandırmayıb. Ot çərşənbəsinin digər maraqlı mərasimlərindən biri də il boyu ailə üzvlərindən birini itirmiş evlərin qarşısında tonqal qalamaqdır. Od yandırmaqla həmin ailənin saxladığı yas mərasiminə son qoyulardı. İnsanlara uras, aras, yəni od, atəş adının verilməsi, evlərdə üzərlik yandırılması, təndirin müqəddəs sayılması, yanmaqda olan ocağın söndürməmək kimi inanclar da oda olan hörmətlə bağlıdır. Digər çərşənbələrdə olduğu kimi, od çərşənbəsində də qazanlar qaynamalı, ocağın üstü boş qalmamalıdır. İnsanlar təsəvvüründə odu təbiəti canlandıran, torpağı isidən günəşin yerdəki simvolu kimi rəmzləşdiriblər. Belə bir etiqad yaranıb ki, insanlar günəşi və odu nə qədər əzizləyib oxşasa, təbiət o qədər tez isinər, adamlara xoşbəxtlik gətirər. Od çərşənbəniz mübarək!